Zeynep, atam hamı. Rüqeyye. Salavat Peygamber zamanı. Ağa İmam Hüseyin Aleyhisselam 72 şühada ruhuna ve bizim de şehitlerle bahem İmam Zaman Ağa, İmam Zaman Ağa beyene salavat zikrediyoruz. Allahümme salli ala Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnnehu hayru nasirin ve mu'in. Es-salatu ve's-selamu ala seyyidina ve nebiyyina ve tabibi kulubena ve şefii'i zunubena Abil Qasimi Mustafa Muhammed. Allahumma salli ala ve ala alihi tayyibin tahirin el ma'sumin siyema baqiyatillahil a'zam arbahuna lahul fida rabbi shrah li sadri ve yassir li amri wa hlul uqdatam min lisani yafqahu qawli. Qala Allahu ta'ala fi kitabihil mubin. أعوذ بالله من الشيطان الرجيم وما خلقت الجن والإنس إلا ليعبدون صدق الله العلي العظيم. Ne kadar ehli vila var, Hüseyin ölmeyip ölmez. Ne kadar ehli vila var, Hüseyin ölmeyip ölmez. Şehadette sefa var, Hüseyin ölmeyip ölmez. Ona lütfi Huda var, Hüseyin ölmeyip ölmez. Ki ta erşu sema var, Hüseyin ölmeyip ölmez. Esselamu aleyke ya Ebu Abdillah. Allah tebareke ve teala öz rahmetinden ve merhametinden biz insanlara olan mehabbetinden bazı meseleleri Kur'an-ı Kerim'de açır. Bazı meseleleri Kur'an-ı Kerim'de bizlere beyan edir. İnsanı qaytarır öz fitrətinə. Yəni insan, sən o insan döyürsən ki, özvü zəlalətə salasan. Sən o insansan ki, sən o insansan ki, sən gərək kəmala yetişəsən. O ən üstün məqam ki var, o məqama yetişəsən. Bilirsiniz, Hazreti Amir el-Muminin aleyhisselam buyurur ki, Allah tebareke ve teala məxluqatı üç növ xəlq eləyib. Birincisi mələklərdir. İkincisi heyvanlardır, üçüncüsü insanlardır. Allah mələklərə qəzəb, şəhvət verməyib, bir dənə əql verib. Hansısa mələyə eşitmişsiniz günah eləsin, yox. Çünki onlarda qəzəb, şəhvət yoxdur. Günaha da səbəb olan amillər qəzəblə şəhvətdir. Bunlar ancaq Allaha ibadət edirlər. Ancaq neçə min illərdir bəziləri rükudadılar, bəziləri səcdədədilər, bəziləri qiyamdadılar. Gecə və gündüz Allahı zikr edirlər. Onlarda qəzəb, şəhvət yoxdur. Baxın, Hazreti İbrahim aleyhisselama ki mələklər qonaq gəlmişdilər.
Hazreti İbrahim Aleyhisselam'ın da Sara ile olan evine. Geldi konaklar insan suretinde. Hazreti İbrahim Sara Aleyhisselam'a dedi ki, konaklara ne verecek? Hiç neyimiz yoktu. Sara'nın da ki evladı olmurdu diyene, Allah bütün evladı olmayanlara bu Matem İmam Hüseyin hatırına evlad inayet eylesin. Bunların da evladı olmurdu diyene bir tane balaca çəpişleri var idi. Sara götürdü öz sırqalarını salırdı bunun kulağına, ne bileyim boynuna boyun bağını salıb, bir uşaq kimi oynadırdı bunu. Dedi, çəpişdən başqa heç neyimiz yoxdur. En sevdiği bir şeydi. Kəsək qonaqlar üçün pişirək, bəli. Kəsdilər, hazırladılar, pişirdilər. Qoydular qonağın qabağına. Hazreti İbrahim əleyhissalam da heç vaxtı qonaqsız çörək yeməzmiş. Gedərdi, axtarardı, tapardı, sonra yemək yiyərdi. Hətta bir dəfələri getdi, bir nəfəri neçə gün idi ki, az idi, getdi, bir nəfəri tapdı, gətirdi, otursun, bundan çörək yesin. Başladı Hazreti İbrahim, Bismillahirrahmanirrahim yeməyə, gördü, qonaq Bismillah demədi. Hazreti İbrahim əleyhissalam dedi ki, axı, niyə görə mənim süfrəmin başında sən Allahı yad eləmədən yeməyə başladın? Qonaq dedi ki, ya İbrahim, mən axı sənin Allahı tanımıram. Bir dənə yəhud idi, yoldan tutub gətirmişdi. Tanımıram, necə onun adı ilə başlayayım? Həzrəti İbrahim dedi, dur, ya Allah, get. Həzrəti İbrahim qonağı qovladı. Cənab-ı Cəbrail nazil oldu, ya İbrahim. Allah buyurur ki, mən 40 ildir, 45 ildir, o Bismillah demir, mənim neymətimi yiyir, onun yeməyini kəsmirəm. Bir dəfə onu sənə tapışırdım, gör kişinin başına oyun açdım. Həzrəti İbrahim özü ac, bişirdilər bu çəpişi də qoydular qonaqların qabağına, Həzrəti İbrahim yiyir. Sara işarə elədi, ya İbrahim. Qonaqlar işarə elədi ki, qonaqlar yemir ha. Hazreti İbrahim aleyhisselam dedi, niye yemirsiniz? Dediler, ya Nebi Allah, bizim mədəmiz yoxdur ki, biz yemək yiyək. Biz Allah'ın göndərdiyi mələklərik, sənin huzuruna nazil olmuşuq ki, deyirlər, həmin orada Hazreti İbrahim'e evlad müjdəsini verdiler. Mələklərdə mədə yoxdur, qarın yoxdur ki, yesinlər. Onlarda bir dənə əql var. Əqlilə Allah'a ibadət edirlər. Bu Allahı ibadətə layiq bilib onun qabağında neçə min illər rükuda, səcdədə, qiyamda dururlar. Hazreti Ali buyurur ki, üç növ xəlq eləyib Allah məxluqatı. İkincisi heyvanlardır. Allah onlara qəzəb verib, şəhvət verib, nəsil artırırlar. Bütün başqa xüsusiyyətlər öz yerində, amma əqil verməyib. Onlardan da qiyamətdə heç nə soruşmayacaqlar. Bu mələklər oldu Allahın istədiyi bəndə ki, bunların əqli var, ancaq Allaha ibadət edirlər. Heyvanlar da oldular ki, Allah-u Teala həmin onlara şuur verib, əqil verməyib. Amma insana Allah-u Teala əqil də verib, şəhvət də verib, qəzəb də verib. Əgər insanın əqli şəhvətinə, qəzəbinə qələbə çala bilsə, o insan mələklər kimidir. Bəlkə onlardan da üstündür. Yox, əgər əql, şəhvətin, qəzəbin ayaqları altında tapdanansa, ulaikə kəl-ənəam. Bəlhum əzəl. Onlar dörd ayaqlılar kimidir. Bəlkə onlardan da aşağıdır. Özdə hansı dörd ayaqlar? O dörd ayaqları Quran buyurur ki, həmin onların, məsələn, südündən, tükündən istifadə olunmur. İnsanlara belə zahiri mənfəəti yoxdur. Allah təbarəkə və təala insanı xəlq eləyib, yeryüzünə gətirib, insanı yadına salır. Sən insan, o insan döyürsən.
Sən o insansan ki, kemala yetişməlisən, qalxmalısan, inşaf eləməlisən, ruhu böyütməlisən. Bir dənə 17 rükət namazın əlində girinc qalmamalısan. Sən gecəni ibadət eləməlisən. Gündüzləri oruç tutmalısan. Özvü proqrama salmalısan. Bilirsiniz Allah Teala niyə 5 vaxta namazı vacib buyurub? Mən namazın o fəlsəfəsində bir yerdə oxuyurdum. Orada gördüm. Allah Teala sevir nizam intizamı. Görürsünüz, hər bir şey nizam intizamlandır. Selamun aleyküm. Nizam intizamı sevir. 5 vaxta namazı vacib buyurur. Ki insanın namaz vaxtında Allah Teala orada burada axtarmasın. İnsan səccadəsinin üstündə olsun. Əgər insan bu 5 vaxta namazı vaxtında qıla bilsə, başqa işlərə də düppədüz gedəcək. Yox, əgər namazını qıla bilməsə, başqa işlərində o qədər müşkilat yaranacaq ki, nə namazdan da olacaq, o işlərdən də olacaq. Nizam intizamı salmaq istəyir. İndi biz gəri 3 vaxtdakı namaz qılırıq məsciddə, cəmaat namazı ilə Hüseyniyədə, gərək buna riayət eləyək. Yarım saat qabaq saatımızı quraq. Qoy bizim saatımız yarım saat qabaq bizə xəbərdar eləsin ki, yarım saatdan sonra namazdır. Görün, o insan nə olar? Quran buyurur İsra surəsi 78-ci ayədə salavat peyğəmbər cəmalına. Quran buyurur İsra surəsi 78-ci ayədə Əqimis salat. Qalxın namaza. Nə vaxtı? 3 dənə vaxtdır də. Lidulukiş şems. Gün ortaya çatanda, ilağa səqil leyl, gecə düşəndə və Qur'an el-fəcr. Səhərin açıldığı vaxt. İnsan bu namazın vaxtında əgər riayət eləyə bilsə, dünyada heç bir müşkül olmayacaq. Başqa işləri də nizam intizamdan gedəcək. Yox, əgər riayət eləyə bilməsə, bəli, onda elə bizim başımıza gələn müsibətlərin bəziləri də namazı vaxtında riayət eləyə bilməməyimizdəndir. Mən, sən, o, hamısı. Əgər tuta bilsək, bu yolu tuta bilsək, gedə bilsək, görün, namaz vaxtı hədis var ki, Allahın böyük adlarından birini, belə deyək də, tor şəklində atarlar yer üzünə. Namaz qurtarandan sonra çəkərlər. Onlar yazarlar, bu günləri namazda filan kəs, filan kəs, filan kəs namazı əvvəl vaxtında qıldılar. Hədis var, biri 70 il ibadət eləyər, qiyamətin günündə ona deyərlər ki, sən yox, sən namazına ne? Deyər ki, 70 il qılmışsın, yox, burada yoxdur. Necə namazın yoxdur? Deyirsən, necə namazın var, amma namazın yoxdur. 70 il ibadət eləmişəm. Baxallar yoxdur. Deyərlər, onda ola bilsin ki, sən namazı vaxtında qılmamısın. O namaz qılanların cərgəsinə düşməmsən, səfinə düşməmsən. Quran-ı Kerim neçə şey üçün buyurur ki, vay olsun. Vay olsun Quranın məntiqində ən pis sözlərdən birisidir, belə deyək də. Adamı əksildən işlərdən birisidir. Quran buyurur, vaylun lil musallin. Vay olsun namaz qılanlara. Heç eşitmişsiniz ki, namaz qılan Allah Teala desin ki, vay olsun namaz qılanlara. O xırda surələrdə var. Vaylun lil musallin. Vay olsun namaz qılanlara. Hansı namaz qılanlar? Əlləzina hum an salatihim sahun. Onlar ki, namazlarında səhlənkardılar. Bu Quranı oxumuruq. Bu Quran əlimizdə döyür. Bu Quran bizə yol göstərmir. Bu Quran bizi öyrətmir. Bu Quran buyurur ki, vay olsun namaz qılanlara. O namaz qılanlar ki, səhlənkardılar namazlarında. Mən nə vaxt düzələcəyim?
Nə vaxt düzələcəyəm? Nə vaxt Allahın ayələri mənə təsir edəcək? Keçən mövzularda danışdıq. Peyğəmbərin missiyası budur ki, gəlir huvəlləzi bəəsə fil ummiyyinə rəsulən minhum yətlu aləyhim ayati. Bir savadsız peyğəmbəri Allah Taala göndərib ki, öz ayələrini oxusun. Əlimizdə Quran var da, kim ki Quranı oxuyur, elə bilsin ki, peyğəmbər oxuyur onu. Gəlib ki, ayələri oxusun. Yüzəkkihim və yuallimuhumul kitabə vəl hikmə. Gəlib insanları təmizləsin, sonra ona o ayələr təsir eləsin. O ayələri sonra öyrətsin. Baxıb görürük ki, əgər Qur'an-ı Kerim buyurur, vay olsun namaz qılanlara, o namaz qılanlar ki, namazlarında səhlənkardılar. Bu ayə mənə təsir eləmirsə, mənim ruhum xəstədir ya. Müalicə elətdirməliyəm. Müalicə eləməliyəm. Mümkün deyil. Kim olursan ol, mümkün deyil. Peyğəmbər buyurur ki, namaz mənim gözümün nurudur. Peyğəmbərin gözünün nuru ilə belə rəftar edirlər, yox. Baxırıq, görürük ki, Həzrəti Rəsulü Əkrəm namaz vaxtında məsciddədir. Həzrəti Əmir Əl-Möminin namaz üstündə şəhid oldu. Həzrəti İmam Hüseyn əleyhissalam, ya İmam Həsən əleyhissalam dəstəmaz alanda rəngi saralardı. Yəbinə Rəsulullah, niyə bu hala düşürsən? Dedi, mən görüşə gedirəm, mühüm görüşdür. İmam Hüseyn əleyhissalama dedilər Kərbəlada, ağa, deyəsən namazın vaxtıdır. Dedi, Allah sənə rəhmət eləsin, səni qiyamətdə namaz qılanlarla məhşur eləsin, yaxşı yadma saldın. Kimdi yanar mənim yanımda ki, mən namaz qılım? İmam Hüseyn əleyhissalam başladı namaz qılmağa. Sadiq səhabələr ox atırdılar İmam Hüseyn əleyhissalama, özlərin verirdilər oxun qabağına, ox bunlara dəyirdi, amma İmam Hüseyn əleyhissalam namazını qılırdı. Bizdə bir dənə xeyir iş olur, məsələn toy olur, namazı qəza olacaq, çatdıra bilmədim, qıla bilmədim, ya gecikdirdi, qardaş şad günündə də namazı gecikdirirsən, atası öldü, nənəsi öldü, babası öldü. Heç namazımı qıla bilmədim. Qardaş, bəs bu ölüb ibrət götürməlisən, sən də öləcəksən. Nə vaxt ibrət götürəcəksən? Fəətəbiru, ya ulil əbsar. Ey bəsirət sahibləri, ibrət götürün. Nə vaxt insan ibrət götürəcək? O öldü, getdi, bir gün mən də öləcəyəm. O deyirlər, bir nəfərə cənab Əzrail, Əzraillə bir nəfər dedi ki, ya Əzrail, gəlmişdi onun canını alma, dedi, yox, belə olmaz axı, gəl dostluq eləyək. Gəlməmişdən qabaq xəbər elə, mən hazırlaşım, dedi, yaxşı. Onda bu dəfə canını almıram, gedirəm. Getdi bir müddətdən sonra qayıtdı. Dedi, gəlmişəm canını almağa. Dedi, axı, biz söz demişdik, xəbər eləyəcəkdin axı. Dedi, xəbər elədim də qonşuda filan kəs öldü, kəndində filan kəs, şəhərində filan kəs, o öldü, bu öldü, bir günlərdə sənə növbə çatacaq. Salamın üçün. Bir gündə sənin növbündür. Hələ bu xəbərdarlıq idi ki, insanı qəflət yuxusundan ayılsın. İnsan namaza əhəmiyyət versə, bütün hər bir şeyi dadacaq. Quran oxumağın ləzzətində, namaz qılmağın ləzzətində, ibadəti də, hər bir şey. Hər bir şeydə müvəffəq olacaq insan. İmam zamanını tanıyacaq. İmam zamanını tanıyacaq. Çox mühümdür insan zəmanəsinin imamını tanımasa, bu dünyadan geçsə, cahiliyyət dövründə ölənlər kimidir. Ki, heç nədən xəbərsiz getdilər. Baxın, niyə biz tanıya bilmirik? Bugünkü mövzumuzu İmam Zaman əleyhissalamın üstünə gətirmək istəyirdim. Niyə biz İmam Zaman əleyhissalamın halından xəbərdar deyirik? Səhər durursan, axşama qədər 10 dəfə evə zəng edirsən, nə var, nə yox, salamatçılıq. Bir dəfə heç yadına düşür ki, görəsən, bu Zəhranın çöllü bərri biyabanda dolanan balası neynir?
Özün üçün sədəqə çıxardırsan, balaların üçün sədəqə çıxardırsan. Bir dəfə sədəqə çıxardımsan İmam Zaman əleyhissalamın salamatçılığına. Zuhurunun tez gəlməyinə gündə 100 dəfə salavat zikr eləmisən. Ya 2 rükət namaz durub qılmısan. Ya hansısa bir ehsan vermisən İmam Zamanın tez gəlişinə görə. Hansısa bir xeyir iş görmüsən, hansısa bir yolu təmir eləmisən, ağac əkmisən, bulaq tikdirmisən, nə inəmisən? Çünki niyə? Onlara hələ növbə, ona hələ növbə çatmayıb. Quran buyurur, gələcək. Və nuridu annamunna aləlləzinə üstəzayfu fil ərd. Peyğəmbər Allah Teala buyurur ki, ya Resulallah, Peyğəmbərə xitabdır Quran. Nuridu, gələcək zamandan danışır. Gələcək zamandan. Allahın iradəsi budur ki, yer üzünün zəiflərini, yer üzündə müsibət görmüş insanları nəcəaləhum əimmətən, əimmə imamların cəmidir. Onları yer üzünün başçılarından, imamlarından və nəcəaləhumul varisin. Onları yer üzünün varisi qərar verəcəyim. Biz hələ çox uzaqda qalmışıq, mən özümü deyirəm. Sual versələr ki, namazdan sonra oxuduğumuz İmam Zaman əleyhissalamın duası nədir? Hamısı deyir, fərəc duası. Fərəc yəni tez gəliş üçün duadır. Amma o fərəc duası deyir ki, Allahümme künlü veliyyikəl hüccət ibnil həsən. Bu İmam Zaman əleyhissalamın salamatçılığı üçün oxunan duadır. Fərəci üçün yox. Fərəci üçün oxunan dua ilahi, azuməl bəla, həmin o duadır. Və bəri həl xəfa, on fərəc duasıdır. İnsan niyə görə Quran, Allah filan ayə insana təsir eləmir? Quran deyir, vay olsun namaz qılanlara. Niyə mənə təsir eləmir? Günah məni salıb o çətinliyin içərisinə, mən oradan baş çıxarda bilmirəm. Vaxt eləyə bilmirəm Allahla danışım. Vaxt eləyə bilmirəm Allahla razı niyaz eləyim. Baxın görün Ərəfə duasında Allah Taala ilə İmam Hüseyn necə münacat eləyir. Baxın Peyğəmbər necə münacat eləyir. Baxın İmam-ı Səccad əleyhissalam necə münacat eləyir. Baxın Əbu Həmzə Sumali necə münacatına baxın Məfatihül Cinanda. Baxın onun tərcüməsi, tərcüməsi də var da. Baxın onun tərcüməsi, görün orada nələr yazılıb. Ya Ramazan ayının əməllərinin içərisində, duaların içərisində o hədis də İmam Əbu Həmzə Sümalidəndir. O dua. Deyir ilahi, görün nə şirin dil açıb Allahla danışır. Bir nəfəri yola gətirmək üçün nə qədər dil tökürük. Heç olub ki, Allahı yola gətirmək üçün dil tökər. Yox. Ay Allah. Canımız sağ elə filan, elə filan, elə filan. Şablon. Gündə bir dənə şablon düzəltmiş gözüm üçün. Hər namazdan sonra dua eləyir. İltiması dua eləyənlər, filan eləyənlər. Bir də var insan yanığı haləti ilə Allahla danışa. Əbu Həmzə Somali deyir, ilahi, sən məni cəhənnəmə aparsan, düşmənimi sevindirəcəksən, şeytanı sevindirəcəksən. Birdən məni behişdə aparsan, Peyğəmbəri sevindirəcəksən. Amma mən bilirəm ki, sən Peyğəmbəri sevindirərsən. Bilirəm ki, sən Peyğəmbəri sevindirərsən. Dil açıb Allahla danışır. Həzrət Əli əleyhissalam Kümel duasına baxın. Xədəətini dünya bi qururiha və nəfsi bi cinayətiha. İlahi, dünya məni qururi ilə, nəfsim də cinayətləri ilə məni alladır. Dünya qururu ilə, nəfsim cinayətləri ilə mənə anladır. 5 dəqiqə mən bu günləri evə tez gedəcəm. Niyə? İstəyirəm 5 dəqiqə Quran oxuyum. Ayrı düşmüşük Quran-ı Kərimdən. İstəyirəm 10 dəqiqə evə tez gedim. Namaz qılacağım. Cəfər Təyyar namazı qılacağım. İstəyirəm gedim Allahla ibadət eləyim. İstirəm gedim Həzrəti Həkimə xatını ziyarət eləyim. Salamullah əleyha. Yanımızdadır da burada bir beybət.
nə qədər əhəmiyyətli ziyarətdir. Bilirsiniz də, tanıyırsınız Həzrəti Həkiməni. Demək artıqdır. İmam Rıza əleyhissalamdan bir anadan, bir atadan dünyaya gələn 4 dənə bacısından biridir. Biri Fatimə-i Kübra deyirlər, Həzrəti Məsumə qumdadır. İkincisi Fatimə-i Süğradır ki, Həkimə xatundur. Üçüncüsü Fatimə-i Vüstadır ki, Rəşdə dəfn olunub. Dördüncüsü də ki, İsfahan tərəfdə dəfn olunub. Fatimə-i Vüsta, Fatimə-i Uxra. Gedin ziyarət naməsində baxın. Baxın, Məsum yazıb o ziyarət naməni ki, orada bir beybətdə oxuyuruq. Görün nə deyir? Ya həkimə tişfəili fil cənnə. Ya həkimə, mənə behişdə şəfaət elə. Deməli, bu şəfaət sahibidir. İnsan gedə, gündə də olmasa həftədə bir dəfə. Cümə axşamları gedə, o qərib xanımı ziyarət eləyordu. Allahümmə və ləkə və dərəl axirə. Ya həkimə tişfəili fil cənnə. Mənə şəfaət elə. Niyə? فَإِنَّا لَكِ اِنْدَ اللّٰهِ شَعْنًا مِنَ الشَّعْنِ Sənin Allah yanında şənin böyükdür. Nə qədər əhəmiyyəti var. İnsan gedə, ziyarət elə. Və yaxud həftədə bir dəfə gedə. İlahi, mən bu ziyarətimi İmam Zaman əleyhissalamın zuhurunun təcil olması üçün edirəm. Ağa Ayətullah Behcət Rəhmətullah Teala buyurdu. İmam Zaman geniş bir dünyada zindanıdır. Keçən dəfə dedik. Zindanda olan insanın yanına görürsən ki, qardaşı getmədi, əmsi oğlu getmədi, qohumu getmədi, atası getmədi, filan getmədi. Görürsən, məhlədə bir nəfər, indi də mod düşüb də, məhlədə bir nəfər, görürsən, 5-10 manat getdi, bazarlıq elədi, getdi zindana. Gəlmişəm, bu mənim pasportum, yazdılar, keç görüş, getdi görüşdü. Ayda bir dəfə gedir onun görüşünə. Niyə məhlə uşağındır? Sabahlar o zindandan çıxır. Onların dili sizə deyim də, bir dənə təsbih gətirir, bir dənə filan gətirir. O deyir, qardaşı mənə ver, əmsi oldu deyir, yox, yox. Filan kəsi çağırın, siz mənə yad eləməyəndə o mənə yadda saxlayırdı. Sigaret gətirirdi mənə, çörək gətirirdi. Çıxmışam mən onu yaddan çıxardım mənə. Bunu ona verəcəm. İndi bir adam dura gecənin qaranlığında iki rükət namazı qılar, ilahi bu namazı qılıram. İmam Zaman ağanın təcili zuhuruna Allahu Ekber, qurbətən iləllah, Allahu Ekber. Namaz qılar, üzün qoya yerə, ilahi bizim imamımızı nə vaxt zuhur elətdirəcəksən? Dözə bilmirik. Dünya, ahirət, mənəviyyat, qəlb, hamısı qarışıb bir-birinə. Baş aça bilmirik bu dünyada. Nə vaxt gələcək bizim hüccətimiz? Bir kitab var, Mikyalul Məkarim adlı bir kitab var. Onun sahibi yazır, bir nəfər İmam Zaman əleyhissalamın zuhuru üçün Allaha yalvarsa, dua eləsə, həqiqi. Allah onun 80 dana ya 86 dana dünya hacətlərini bəravurd edir. Hacətlərini verər Allah Taala. Niyə? Bu insan Allahın hüccətini istəyir gəlməyə. Şeyx Səduqa dedi, Şeyx Səduq, mənim barəmdə kitab yaz İmam Zaman ağa Kəbəni təvaf eləyəndə. Şeyx Səduq yuxudan ayılan kimi yazdı. Dedi, orada görsət peyğəmbərlərin zuhurunu və qeybətini. Qoy mənim də şiyələrim oxusunlar və bu cürlə məni dua eləsinlər. Bəni İsrail tayfasından bir nəfər peyğəmbərlərindən birisi qeybətdə idi. Qeybətə gedirdi. Onun canişini gəldi cəmaata danışdı. Kəmalüddin kitabı, Şeyx Səduqun kitabında yazır. Gəldi danışdı ki, məsələn bugün peyğəmbərimiz qeybətə gedir. 400 il bizim aramızda olmayacaq. Cəmaat bir formada həmin o günə Allahına münacat elədi ki, Allah 100 ilin bağışladı. O 100 ilin də xəbərini həmin o günü ki, o canişin onların yanında verdi, yenə də Allaha həmd səna eləyib Allahına münacat elədilər, 100 ildə keçdi. Allah o günü ki, onu qeybətə aparırdı, o günlərdə zuhur elətdirdi.
Qalıb indi bizim dualarımıza. İsmi Azam İmam Zaman Aleyhisselamın yanındadır. Ağa bir dəfə oxusa o İsmi Azəmi istəsə ki Allah onun zuhurunu həmin o gün eləsin, eləyər. Amma onun ona ixtiyarı yoxdur. Niyə? Onun zuhurunun dua olunmasını Allah tapşırıb onun şiyələrinə. Şiyənin də problemi. Banca pulu deyəcək, ev dikəcək, ev alacaq, kiraya axtarır, filan eləyir, nə bilim, neyini yer. Hər şeyə, görsən, giriftardır. Bir şey yadından çıxıb, Quran, Allah itirət və Allahın hüccəti. 5 dəqiqə namazı artıra bilmirik, uzada bilmirik. Mən özümlə danışıram, sözə demirəm, üzr istəyirəm, o barədə heç kimin xətrinə dəyməz. 5 dəqiqə namazı artıra bilmirik, 5 dəqiqə namazımızı uzada bilmirik, 5 dəqiqə səccadənin üstündə artıq otura bilmirik. Neçə yerdə insan, bəzi əməlləri var ki, insanın ömründən sayılmaz, səccadəsində namazı qılandan sonra otura səccadənin üstündə. Zikr eləməsə də ömründən sayılmaz. 1 saatda, 5 saatda otursa ömründən sayılmaz. Yemək yiyən halda kim yeməyini həzm eləyir, yəni çeyniyə tələsmədən yeməyini yiyə, nə qədər ki o neçə dəqiqə ki yemək yiyir ömründən sayılmaz. Çoxdur da belə. İmam Hüseyn əleyhissalamın ziyarətinə də getmək bu qəbildəndir. Ki insanın ömründən sayılmaz. Allah insana bir dənə bonus verib. Hədiyyə verib onu. Ki insan, həmin bunlar insanın ömründən sayılmaz. Artıq orada 5 dəqiqə oturmağa vaxt yoxdur. Məsələn, başqa yerdə növbəyə dayanmağa vaxtımız var. Dünya üçün növbəyə dayanmağa vaxtımız var, amma namaz üçün yoxdur. İnsan artıra. Quran-ı Kerim buyurur ki, hələ vaxtı gəlməyib ki, mömin libasını giyinəsiz əyninizə, başlayasız ibadətə, itaətə, başlayasız Allahla münacata, Allahı tanıyasız, Peyğəmbərin tanıyasız, İmam Zamanı tanıyasız. Balaca iş döyür, ha, müsibət hələ hindidən başlayıb qabağdadır. Xəbər verim də sizə. Axirəz zaman və axirəz zamanın fəsadları həddindən artıq böyükdür. Yaşayırıq içərisində görmürük. Misalı da budur, divarda saat var. Görsə bir nəfər saatı silir, tozunu alır. Düşəndən sonra desə saat neçə idi? Saatla məşğul idi. Dönür bir də baxır saata. Deyirsən, bəs sən saatla məşğul deyirdin. Deyir, fikrim orada yox idi. Biz də içərisində fəsadını yaşayırıq, amma xəbərimiz yoxdur. Əllamə məclisi Bahar Lənvarda yazır, axirəz zamanda xanımlar libas giyinəcəklər, amma giyinməmiş kimidir. Yəni giyindikləri libas, altdan giyindikləri paltarı görsədəcək. Yazır bunu, sonra da yazır ki, mən bu hədisi başa düşmədim. Yazdım, yığdım bu hədisi, amma başa düşmədim. Baxın bir dənə məktəblərə, baxın başqa yerlərə. Vallahi mən hər gün görürəm, uşağı gətirir, atası məktəbdə düşürdür, atası maşından gedən kimi uşaq yubqasını başlayır kiçildiməyə. Axirə zamanı fəsadı döyür. Vallahi billah deyirəm gözümdən görmüşəm. Televizorda görürsən, burada konsert olacaq, orada filan olacaq, orada filan olacaq. Bir dəfə heç olmasa insan onu başa salmalı ki, yox, bunlar fəsaddır, bunlar gedəcək. Allahla məşğul ol. Hər kəsin evladının adı Əli ola, Muhammed ola, Sadiq ola, Həsən ola, Hüseyn ola, Əbdullah ola. Hədislərimizdə var ki, Dəccal gəlib onları öldürəcək. Özdə atasının, anasının gözünün qabağında öldürəcək. Bilmirəm, eşitmişdiniz yoxsa yox. 100% Subut eləyər, amma əlimizdə subut var. Dəlillərimiz var. Hər kəs istəsə ki, bu müsibətə düçar olmasın, hər namazdan sonra dua oxusun. Allahümme ərrifini nəfsək. İlahim, özü mənə tanıttır. Fə inləm
فَاِنْ لَنْ تُعَرِّفْنِ نَفْسَكْ İlahi özü mənə tanıttır. Eğer özü mənə tanıttırmasın, peyğəmbəri tanımarım. Allahümme ərrifni rəsulək. İlahi peyğəmbəri mənə tanıttır. Eğer peyğəmbəri mənə tanıttırmasın, hüccəti tanımarım. İlahi hüccəti mənə tanıttır. Eğer hüccəti mənə tanıttırmasan, zəlal təndini. Mən sənin dinində ziyanda olmuşam. Hər kəs bu duanı hər namazdan sonra oxsa, Allahümme ərrifni nəfsək fə in ləm tuarrifni nəfsək ləm ərif nəbiyyik. Allahümme ərrifni nəbiyyik fə in ləm tuarrifni nəbiyyik. Həmin bunları oxsa, Dəccal gəlib, Süfyanı gəlib, onun evlatlarına heç nə eləyə bilməz. Dərd var, çarəsi də var. Ne kadar insanlar yollarından çıkacaklar. Görür ya, yaşırıq. Baxın, imama karşı çıkacak, filan eləyəcək. Birdən-birə yox, yavaş yavaş, yavaş yavaş. Bir dua oxuyun. Her namazdan sonra oxuyun. Ya Allah, ya Rahman, ya Rahim, ya müqəllib əl-qulub, səbbit qəlbi əladinik. Mənim dinimi, mənim qəlbimi dinində sabit elə. İmam Sadiq əleyhissalam deyir, oxuyun. Oxuyun ki, yoluzdan çıxmayasınız. Yoxsa fəsad sözü yoldan çıxardacaq. İnsanı gəlib elə aparacaq ki, fəsad. Peyğəmbər ki, buyurur, axirə zamanda din saxlamaq, əlin içərisində köz saxlamaq kimidir. Bax, həmin o vaxt ya. Kişi səhər durur, görür ki, kız yoxdur. Hani? Kız kaçıb. Oğlu kız kaçırdı. Oğlu getdi filan kəsi öldürdü. Biraz da akşamlar bu televizordaki təbliğat gedir. O onu öldürdü, bu anasını öldürdü, bu bacısını öldürdü. O nə bilim qardaşını öldürdü, bu böyle elədi. Cəmaat elə bilir ki, elə bu. Güya cinayeti görsədirlər ki, cəmaat uzaqlaşsın. Yox, təbliğdir bu. Təsir qoyur bunda. Getdi 10 il yatdı, çıxdı. Gəzəndə də nə bilim necə gəzir, filan eləyir, filan eləyir. Təbliğdir bunlar. Bizə lazım olan nədir? Bizim qeybətdə olan ağamız var. Onu tanımalıyıq, onu gətirməliyik. Onun üçün dua eləməliyik. Peyğəmbər buyurur ki, onun fərəci sizin fərəcinizdir. Onun gəlişi sizin gəlişi, sizin çətinlikdən qurtarmağınızdır. Malla, dövlətlə, hər bir şeylə. Hədisdə var ki, uşaqla ilan bir yerdə oynayacaq, ilan onu sancmayacaq. Qurtla quzu bir yerdə otlayacaqlar. Böyük ariflərimizdən birisi var idi, bir günləri deyir, gördüm qurtlar, canavar, bir dəstə canavar, bir dənə təpənin üstündə ulaşırlar. Dedim ilahi, görəsən bunlar nə deyirlər? Bir dənə mənə bəsirət verginən ki, eşidim görüm bunlar nə deyirlər. Eşitdim gördüm onlar Allahına razı niyaz edir. İlahi, bezdik leşiməkdən, zamanın ağasına vaxt gələcək. Bezdik leşiməkdən. O heyvan ki, Allah ona əqil verməyib, şuur verib. O heyvan ki, Həzrəti Süleymana deyir ki, sən xəbərin yoxdur ya. Sən peyğəmbərsən, sənin xəbərin yoxdur. Bir yerdən gəlirəm ki, orada yəscudunə min dunillah, Allahdan başqasına səcdə edirlər. Bu heyvan deyir ki, ilahi, nə vaxt gələcək İmam Zaman? Baxın Kərbəlada, İmam Hüseyn əleyhissalamın atı, Həzrəti Əli Əkbərin atı, Həzrəti Peyğəmbərə hədiyyə göndərmişdi bir dənə imperatorla. Bir dənə imperator hədiyyə göndərmişdi. Gəldi, necə İmam Hüseyn əleyhissalamdan rəftar elədi. Gəldi qətiligaha, o çuxur yer ki deyirlər ha, bir ayaqlarını qabağa uzatdı, dal ayaqlarını dala uzatdı, yavaşcasına İmam Hüseyn əleyhissalamı qoydu. Salmadı atın üstündən yerə. Niyə? Salamın üçün. Bunlar tanıyırlar Allahın hüccəti kimdir. Kim deyir heyvanda yoxdur mərifət? Ağlaşırdı naqələr insan sifət. Həzrəti Zeynəb deyir, İmam Səccad əleyhissalamdan soruşdum ki, qardaşın balası, bu dəvə kim, nə deyir onların qulaqlarına ki, bunları ağlaşırlar?
Deyir o dəvə bunlara yaş cəhətindən çoxdur yaşı. Deyir yavaş yavaş gedin. Apardığımız peyğəmbər balalarıdır. Bir dənə insan qəflətdədir. Bir dənə insanın xəbəri yoxdur. Bütün aləm İmam Zaman əleyhissalama bu günləri möhtacdır. Bütün aləm bu gün İmam Zaman əleyhissalamın hesabında yer içir gəzir. Onun süfrəsində əyləşib. O olmasa yer göy hamısı dəyər bir-birinə. Ona görə yaşır dünya. Ona görə dövran davam edir. Amma o da qeybətdədir. Bir nəfər Kərbəlaya gedirdi. Dedi, eşitmişəm gedib qızıl günbəzin altında Kərbəlada İmam Hüseyn əleyhissalamın hərəmində dua eləsən, duan qəbul olar. Dəldi o qızıl günbəzin altında əllərin qaldırdı, ilahi. Deyirlər burada dua qəbul olur. Mənə imamı zamanını görsət. Mən imam zamanı görmək istəyirəm. Gördü bir nəfər deyir, filan kəs. Baxdı, bəli. Bilirsən bura haradır? Dedim, ağa bilirəm, İmam Hüseyn əleyhissalamın hərəmidir. Qızıl günbəzin altında durmuşam. Dedi, filan kəs, bilirsən burada dua qəbul olanda, dua olunanda dua qəbul olur? Dedim, bəli, bilirəm. Dedi, amma bizim şiyələrimiz bura çatanda məni yaddan çıxardırlar. Mənim zuhurum üçün dua eləmirlər. Məni yaddan çıxardırlar. Kimlərlə görüşüb xəbər göndərib. Dua eləyin. Mənim fərəcim üçün dua eləyin. O bir nəfərə demişdi ki, ged mənim şiyələrimə deyinən. Cəhəcdə İmam Hüseyn, İmam Zaman əleyhissalam aparıb onu hac cəməllərini elətdirib, sonra karvana gətirib qoşmuşdu. Həmin orada demişdi, ged mənim şiyələrimə deyin. Mənim zuhurum üçün dua eləsinlər. Allahı and versinlər bibim Zeynəbin pərişan zülfünə. Dua eləsinlər fərəcim üçün. Çox aşiqlər var görməyə. Amma qabiliyyətimiz olsa vallah görərik. Görürük ha, görürük. Vallah görürük. Hədisdə var 40 gündən bir insan zəmanəsinin imamını görməsə kör olar. Var hədisdə həftədə bir dəfə görə bilər insan. Amma tanımır. Zuhur eləyəndən sonra o deyəcək mən tanıyırdım, bu deyəcək mən görmüşdüm, o deyəcək bazarda gördüm, o deyəcək filan yerdə gördüm, biri deyəcək Kərbəlada gördüm, biri deyəcək Nəcəfdə gördüm. Görəndə insan deyəcək, vay, görmüşdüm amma tanımadım. Bilmədim. Müşkülüm var, nə dua oxuyum? Nə namazı qılım? Cəfər təyyar namazı qılım. Bir dəfə görmüşsən insan Cəfər təyyar namazı qılar ki, ilahi İmam Zamanın zuhurun təcil elə. Niyə dünya bizi alladır? Dünya bizi aparır. Onu yaddan çıxardırıq. Bir nəfər var idi, gəldi, səhv eləmirəmsə, Ayətullah Şeyx Həsən Əli İsfahanı Noxudəkinin yanına. Dedi, ağa, mənə bir dənə əməl öyrədiyinən ki, mən imam zamanı görüm. Dedi, ged 40 gün İsra surəsinin 80-cı ayəsini gündə bir vaxta heç kimlə danışmadan 100 dəfə oxu. İsra surəsinin 80-cı ayəsini. Otur bir dənə məclisdə, bir məclis deyəndə, yəni bir dəfə oturana 100 dəfə o ayəni hər gün oxu. O 40 günün içərisində görərsən. Dedi, yaxdı. Getdi 40 gündən sonra gəldi ağanın hüzuruna. Ağa, nə oldu? Dedin, görəcəksən imam zamanı. 40 gün oxudum, gəldim. Görmədim. Dedi, yox, gördün. Hətta bir hörmətsizlik elədin ona. Neynədim, ağa? Deyir, Həzrəti Məsumə əleyhissalamın hərəmində ki, oturub bu ayələri oxuyurdun, gəldi oturdu sənin yanında. Sən də sol üzük, sol barmağına üzüyü taxmışdın. Sənə dedi ki, filan kəs, niyə sol tərəfə sol barmağına üzüyü taxmışsan? Çıxar sağ tərəfə taxkinən. Sol tərəfə taxmaq məkruhdur. Həm də Muaviyənin adətidir.
Əmraz Siffin də götürdü ki, sağdan çıxartdı barmağını, barmağından üzüyü sol barmağına taxdı. Həmin Ali Üməyyədə adət oldu ki, sol barmağa, yəni sol barmağda üzüyü olanda bilinirdi ki, bu Həzrət Əlinin dostlarından döyür. Niyə taxmısan? Məkruhdur. Dedim, məkruhdur, hər məkruhdan ötür ki, əzab yoxdur. Taxmışam, əzəb eləmişim, yer gedişimlə məşğul olum. İşim var, gücüm var. Deyir, orada gəldi. Deyir, vay, tanımadı. Amma insan tanısa bilirsiniz nələr olur. Bilirsiniz nə olur. Hacəli Bağdadı. Gəlir Bağdaddan, aparır xums verməyə. 80 tümən xums verməlidir. 20-sini aparır, 13-deydi, aparır 20-sini buna. Deyir, nə olaydı, bir dənə Şeyx Ənsarı bir dənə kağız yazardı ki, Hacı Əli Bağdadı Həzrət Əlinin şiyəsidir. Qoyardım bunu qəbrimə. Bu niyyətlə evdən çıxır, aparır xumusda. 20 tümən qaldı, dedi, aparım bunu Bağdadda, Ayətullah, nə bilim, kimə verim? Deyir, yolla gəlirəm, cümə axşamıdır. Gördüm, bir nəfər gözəl bir, qəşəng bir seyyid gəlir. Üzündə də xalı var. Dedim, nə gözəl ağadır. Bəh, bəh, bəh. Gəlib yanıma çatanda salam verdi. Mən də salam verdim. Lap sevindim. Qucaqladı məni, öpdü. Dedi, Hacı Əli, hara gedirsən? Tez yadıma düşdü ki, Hacı Əli, bu məni hardan tanır? Dedim, bəlkə mən zavod müdürəyəm. Oradan eşidib məni. Dedim, evə gedirəm. Dedi, cümə axşamıdır, gedək ziyarət eləyək məsumları. Gedək Kazım eynə. İmam Musəyi Kazım əleyhissalamı, İmam Cavad əleyhissalamı ziyarət eləyək. Dedim, ağa, mən icazə versiyordur, gedim, cəmatın maaşını verəcəyim. Dedi, yox, bugünkü gün ələ düşməz. Gəl gedək bir yerdə ziyarət eləyək. Qayıdıb gedirik. Görən bağ, bağa, çaylar axır filan. İmam zuhur eləyəndə də elə olacaq, ha. Mübarək qədəmini ki, dünyada yaşayır. Yəni ki, məcazi mənada bu dünyaya rəsmi şəkildə zuhur hökmü ki, verildi. Ağa ki, azan dedi və insanlar ki, İmam zamanı əleyhissalama yetişəcəklər. İmam hara ayağını qoysa, yer göy öz bərəkətini tökəcək. Baxıram, çaylar axır, ağaclardan meyvələr sallan. Ağa, bunlar kimindir? Dedi, bizi sevənlərindir. Ayılmadım. Gedə-gedə sual verdim. Möhürlə namaz qılmaqdan filan kəs, dedi, şirkdir filan. Dedi, yox, vallahi, yalan deyirlər. İmam Hüseyin əleyhissalamın deyirlər, ağa, sən alimsən, türbəti şəfa verir. Dedi, hə, vallahi elədir. Yenə ayılmadım. Gəldi Kazım eynə yetişdik. Özü də seyyid görürəm, seyyid adamdır. Hərəmin qapısına çatdıq. Mən diyandım, izini duxul alım, icazə alım, içəri girim. İzini duxulda bir hikmət var da. Deyir, oxudun izini duxulu, gözün yaşardısa, ağladınsa, heç olmasa gözün yaşardısa, deməli, imam sənən içəri girmək və razıdır. Yox, əgər girmə, ged istiğfar elə, məsələn, vaxtın varsa oruç tut, sonra gəl ginə. Deyir, mən diyandım izini duxul oxumağa, icazə almağa, savadı da yoxdur ya oxumağa. Hələ öz dilində. Deyir, gördüm bu seyyid getdi diyandı qəbrin yanında. Qapıdan görürəm. Dedim, əcəb seyyiddir, cəhdindən icazə almadı. Sonra işarə elədi, gəl. Gəldim, deyir, mən də yaxına. Dedi, Hacı Əli, ziyarətnaməni oxuya bilərsən. Dedim, mənim savadım yoxdur. Dedim, onda mən deyim, sən təkrarlı. Bir-bir başladı əyyəmə əleyhimussalama salam verməyə. Əssəlamu əleykə ya Rəsuləllah. Mən də deyirəm, əssəlamu əleykə ya Rəsuləllah. Əssəlamu əleykə ya Əmirə Əl-Müminin. Əssəlamu əleykə ya Əmirə. Əssəlamu əleykə ya Fatimə. Bu deyir mən təkrar, bu deyir mən təkrarlayıram. Gəldi İmam Həsən Əsgəriyə qədər salam verdi. O dedi, mən təkrarladı. Dedi, Hacı Əli, İmam Zamanovu tanıyırsan? Dedim, onun müqəddəs vücuduna qurban olum. Onun səcdəsinə, rükusuna qurban olum. Onun qədəmlərinə qurban olum. Dedi, hələ bir İmam Zamanova salam ver, baxın.
Deyir, özümü ədəblə düzəltdim, pal-paltarımı, ədəblə əlimi qoydum sinəmə, dedim, əssəlamu aleykə, ya İmam Əl-İnsi vəl-Can. Salam olsun sənə, ey insanların və cinlərin imamı. Deyir, ağa bir gözəl təbəssüm elədi, dedi, və əleykə əssəlam. Yenə ayılmadım, dedim, seyyiddir, məndən zarafat eləyir. Yenə də ayılmadım. Süb namazının vaxtı idi, gəldi namaz qılmağa, namazdan sonra gördüm, yoxdur. Nə qədər axtardım, gördüm, yoxdur. O yollarla qayıdıram, görürəm ki, qayalıqdır, daşlıqdır. Nə çay, nə ağaclardan, quru ağaclar yanıblar. O qədər yandırdı, o qədər yandırdı. İndi bir dənə Hacı Əli Bağdadi ilə İmam Zamanın ayrılığına baxın. Hacı Əli Bağdadi bir dənə adi insan idi. Əhkama əməl eləyən bir dənə adi insan idi. Onun ayrılığına baxın. Bir dənə Kərbəlada Həzrəti İmam Hüseyn əleyhissalamdan Rüqəyyənin ayrılığına baxın. İmam Hüseyn əleyhissalam gəlir Kərbəlaya tərəf. Yolda xeymə qururlar. Uşaqlar üçün ayrı, böyüklər üçün ayrı. Kişilər üçün ayrı, qadınlar üçün ayrı. İmam Hüseyn əleyhissalam əyləşib xeymənin kölgəsində gördü 2-3 nəfər atlı o biri tərəfdən getdi. İmam tez dedi ki, gedin o atlıları qaytarın, görək kimdə olar. Bunlar getdilər, o atlıları qaytardılar. İmam soruşdu, kimsiz? Onlar imamı tanıdılar, dedilər, Yəbnə Rəsulullah, biz Kufədən gəlirik. İmam dedi, aha, çox yaxşı, düyün görüm Kufədə nə xəbər var? Baxdılar imama işarə elədilər ki, yanındakılar etibarlı adamlardılar, Kufədən xəbər verin. İmam dedi, məni necə tanıyırsan, bunlar da o cür nə? De görüm Kufədə nə xəbər var? Dedi, Yəbnə Rəsulullah, Kufədə Müslümü şəhid elədilər. Ən böyük hörmətsizlik ata bağlayıb şəhər içərisində sürüdülər. İmam Hüseyn əleyhissalam bir söz demədi. Durdu ayağa. Ayağa duranda yanındakılar da imamdan qalxdılar ayağa. İmam yavaş-yavaş gəldi uşaqların oynadığı xeymiyə ki, orada bir-birlərinə su atırdılar, oynayırdılar. İmam mübarək başını içəri salanda hamısı söykəndilər xeymənin divarlarına. İmam əyləşdi xeymənin qapısında. Gözünü gəzdirdi xeymənin içərisinə. Dedi, qızım Fatimə, bura gəl. Həzrəti Müslümin qızını çağırdı. Fatimə gəldi İmam Hüseyn əleyh. Özdə gələ-gələ balaca uşaq fəxr eləyir. Ha? Bu uşaqlara baxa-baxa fəxr eləyə gəlir. Həm də dayısı idi axı İmam Hüseyn əleyhissalam. Ki, dayım sizi çağırmadı ya, məni çağırdı. Fəxr eləyə gəldi, oturtdu İmam Hüseyn əleyhissalam o Fatiməni dizinin üstündə. Başını açdı. Əli ilə belə Fatimənin başına sığal çəkdi. Hədisdə var ki, yetimin başına sığal çəkmək, onun başında olan tüklər qədər Allah savab yazar. Fatimə peşman oldu. Dedi, dayıcan, atam öldü. İmam Hüseyn əleyhissalam dedi, qızım, narahat olma. Dayın ölməyib. Mən ölməmişəm ki, sən yetim qalasan. Axırıncı vidasında İmam Hüseyn əleyhissalam xeymədən ayrılır. Atın üstündə. Baxır səmaya, necə Həzrət Əli əleyhissalam deyirdi, buyururdu, çıxırdı o eyvanda, səhəndə baxırdı, havya deyirdi, sədəqə Rəsulullah, Peyğəmbər düz deyib, bugünkü gündür. Aşura günü İmam Hüseyn əleyhissalam axırıncı vidasında xeymədən ayrılır, Allahı zikr eləyə baxır asimana, buyurur, sədəqə Rəsulullah, Peyğəmbərin buyurduğu gün bugündür, düz deyirdi Peyğəmbər, Subhanallah, Əlhəmdülillah, birdən gördü Zülcənah diyandı, niyə getmir Zülcənah?
Baxdı nə maniya var. Gördü Həzrəti Rüqəyyə Zülcəlalın ayaqlarını qucaqlayıb. Qızım niyə gəldin? Atan sənə qurban. Axı mən getməliyəm. Söz vermişəm Allaha. Gözləyirlər məni. Niyə gəldin qızım? Dedi ata. Attan enməsən demərəm. Hazreti İmam Hüseyin aleyhisselam attan düşdü. Kızım ne istiyorsan? Rüqəyyə. Dedi ata məni qucağıma almasın demərəm. Aldı qucağına məni öpməsən demərəm. De kızım dərdimi tələsirəm getməliyəm söz vermişəm. Allah göz deyir məni. Ata yadındadır Müslümün kızının başına el çekti. Ne ola bir dəfə mənim də başıma el çək. Belə görürəm bu ayrılıqdır. Bu ayrılıqdır. Biz elə bilirəm bir də görüşməyəcək. İmam Hüseyin dedi yox. Kızım gələcəyəm. Vallah gələcəyəm. Söz verirəm gələcəyəm. Yəni məqsədi bu idi ki xarabədə gələcəyəm görüşmə. Hazreti İmam Hüseyin aleyhisselamdan Rüqəyyənin ayrılığına baxın. O ki ola Hacı Əli Bağdadi ilə İmam-ı Zaman ayrıla. Allahın hüccəti ilə insan necə ayrıla? Hazreti Zeynəb salamullah aleyhan danışır. Dünən dedi ki Hazreti Zeynəb dözə bilmir. Ayaqların çırpır yerə. Qardaş dözə bilmirəm. Neyiniyim? Bir ömür səndən nəfəs almışam mən. Bacı sakit ol. Dözə bilmirəm. Allahın hüccətindən ayrıla bilmir. İmam-ı Səccad atasından ayrıla bilmir. Həzrət-i Rüqəyyə ayrıla bilmir. Səkinə ayrıla bilmir. Özü buyurub bir nəfər Roza xanın yuxusuna gəlmişdi. Dedim mənə Roza oxuyanda mənim balalarımdan ayrılıq Rozamı oxuyur. Nə qədər çətin idi mənim üçün. Hazreti İmam Hüseyin aleyhisselam gedirdi. Hazreti Zeynep deyirdi məhləm məhlə yəbnə Zəhra. Ay Zəhranın balası yavaş yavaş çağırırdı. Bir de dönür bakırdı İmam Hüseyin aleyhisselam. Hazreti Zeynep gelip boğazından öpürdü. Anam Zəhra tapşırır. Hazreti İmam Hüseyin aleyhisselam gedir. Hazreti Rüqəyyə atasını daldan çağırır. Atacan ne olar bir de bakçına bir de bakım seni suretme. Geldi xarabədə o kəsi başı gətirdilər, verdilər qıza. Nə hala qaldı Həzrət Rüqəyyə? Can verdi. Dözə bilmirdi. Şamın xarabəsində Həzrəti Zeynəb salamullah aleyha buyurur. Ahu fəqan ya Hüseyn səsi Asimana qərq olanda 27 ya 20 neçə gün idi ki İmam Hüseynin şəhadətindən keçirdi. Yezid-i Məlun yuxudan ayıldı. Dedi nə səsdir? Dedilər Hüseynin nazlı balası durub yuxudan atası Hüseyni istəyir. Bu müddətdə gözünə yuxu getmirdi Yezidin. Gözünü yumurdu, qan, müsibət gəlirdi gözünə. Şamdan bir nəfər Tahiratda birini gətirmişlər. Buna nağıl danışırdı ki bu yatsın. Tahir deyir elə sinəmin üstündə yatmışdı. Bir də gördüm ahu fəqan ya Hüseyn səsi qalxıb. Yuxluydu deyənə, yatmaq istirdi deyənə. Dedilər nə xəbər, soruşdu nə xəbər. Dedim Hüseynin balası atasını istir. Dedi verin atasının başını balasına qoy mən yatım. Gətirdilər Həzrəti Rüqəyyə salamullah əleyhaya verdilər. O balaca qıza. Amma səndən bir şey istəmədim ki atamı istirəm səndən. Amma o günləri bir nəfər gəlmişdi, mənə sədəqə gətirmişdi. Peyğəmbər ailəsinə sədəqə vermək olmaz ha. Alma gətirmişdi mənə. Dedi Rüqəyyə, üzü qibliyə deyən, əllərindən saçı tut. Məni dua elə. Dedim, xanım, nə dua edeyim? Dedi, Allahdan istə, Allah sənin kimi məni yetim qoymaz. Bibi, mən atamı istəyirəm səndən. Başqa bir şey istəmirəm. O gün şümür döyəndə də dedim. Çağırdım atamı gəlmədi. Əli Əkbəri çağırdım. Həzrət Əbəl Fəzləsi o məni çox istəyirdi axı bibi. Bu Rüqəyyə Zeynəbin əlində böyüyən Rüqəyyə. Gəlirdi Həzrəti Rübabın səsinə səs verirdi. Əli Əsxərə layla yoxuyurdu.
boş beşiğe lay lay salırdı. Garette o beşiği sındırdılar. İmam zaman buyurur ki, garetin rozesini özüm gelip okuyacağım. Yani bu oxunan rozalar benim yüreğimi sakit eləmədi. Bu qarətin rozasını özüm gəlib oxuyacağım. O qarətdə beşiyi sındıranda Rüqəyyə əlləriylə vurdu üzünə. Bibi, Əliyəs xərimin beşiyini sındırdılar. Nə qədər ki gözlərimiz ağlardı. İlahi İmam-ı Zəmanın zuhurun təcil elə. Allahümme əccilli vəliyyikəl fərəc. Allahümme accilli veliyyikel ferac. Ferecene acila. İlahi perverdigara, and veririk zat-ı əqdəs. And veririk əhl-i beytin senin yanında olan ehtiramına. And veririk Hazreti Zeynəbin nalelerine. And veririk Rüqəyyənin nalelerine. And veririk o dillerinle ki seni övliyaların çağırır. O dillərlə ki İmam Hüseyin Aşura axşamı Hüseynlə razı niyaz elədi. O dillərlə ki Həzrəti Zeynəb qardaş vay deyirdi. O dillərlə ki Rüqəyyə atasını istəyirdi. O dillərlə ki Rübab balasına laylay çalırdı. Ay Allah, bizim əgər dilimizin qabiliyyəti yoxdur, o dillərə xatir İmam-ı Zamanın zuhurun təcil elə. Müşkül olanları müşküllərin həll elə. İlahi, müminlerin abrı xətərdədir. Abrılarını hifz elə. İlahi pərvərdigara, and veririk Həzrəti Zeynəbin yanan qəlbinə. Xudaya, xəstələrimizə şifa libası giyindir. İlahi pərvərdigara, dərdi olanların dərdinə Həzrəti Zeynəb əli ilə rəva elə. İlahi pərvərdigara, sənə Həzrəti Zeynəb and veririk. Əhl-i kərəm zixanə kəsira nərandıən. Yəni, kəramət sahibləri öz qapısından heç kimi qovlamayıblar. Mən dərdüməndəm o, bedəri Zeynəb amədəm. Mənim də dərdim var, Zeynəbin qapısına gəlmişəm. Zeynəbin adı ilə səni çağırıram. Xudaya, burdan gedəndə hamımızın müşkillərin həll elə. Bu mühərrəmi axırıncı mühərrəmlik qərar vermə. Ata babalarımız İmam Hüseynə yaz saxlayıblar ta Həzrəti Adəmdən. Hamısının ruhuna bu məclisdən feyz inayət elə. Bu gecə onları İmam Hüseynə qonaq qərar ver. İlahi pərvərdigara, biz də ölüb gedəcəyik. Bizim də gözümüz İmam Hüseyn əleyhissalamın yolunda olacaq. Can verəndə, İmam-ı Zamanın yolunda. İmam Hüseyin Aleyhisselam qəbir çox qorxuludur, həddindən artıq. Peyğəmbər buyurur, ümmətim qəbirdən keçsələr, qiyamətdə şəfaat eləyəcəm onlara. Çox çətindir. Görürsən, İmam Sadıq Aleyhisselam buyurur ki, ölülərinizi dəfn eləyəndə Kərbəla türbəti qoyun yanına. Qorxuludur. Kəfəndə görürsünüz, Yasin yazırlar, Coşan Kəbir yazırlar, Ziyarətə Aşura yazırlar. Bir nəfər şair deyirdi, Zahid. Zahida bükmə məni ayə yazılmış kəfənə. Zahida bükmə məni ayə yazılmış kəfənə. Neyni yer ayə günahı ilə bələnmiş bədənə. Başıma bağla Hüseyn qarəsini bəsti mənə. Ümidim var şəbi əvvəl ağam imdada gələ. Oğlunun hörmətinə Həzrəti Zəhra da gələr. Ay Allah qəbrimizin əvvəl gecəsin. İmam Hüseyin əleyhissalamı bizə qonaq qərar ver. Qaranlıq qəbrimizi Əmir əl-Mümininin haqq olan nuri ilə qaranlıq qəbrimizi münəvvər elə. And veririk sənə Həzrəti Zeynəbin müsibətinə. Nəslimizdən Əli düşməni qərar vermə. Özümüzü, ailəmizi, uşaqlarımızı axirəz zaman və onun fitnələrindən amanda saxla. İlahi pərvərdigara, səndən bərəkətli ömr istəyirik İmam-ı Zamanın xidmətində olmaqla, İmam-ı Zaman əleyhissalamla çiyin bə çiyin
O məzlum imamların qəbrini, Bəqidəki imamların qəbrini tikməkdə bizə imam-ı zamana köməkçi qərar ver. Amin. O həzrəti yerin göyün bəlalarından hifz elə. Amin. İlahi pərvərdigara onun zuhurunu təcil elə. İlahi pərvərdigara and verir izzət və cəlalı və vəhdaniyyət və Cəddi Hüseynin müsibətində imam-ı zamanın qəlbinə təskinlik inayət elə. Bizim baş sağlıqlarımızı o həzrətə yetir. Amin. Və sallallahu alə seyyidina Muhammedin və alihi tahirin.